Salam hörmətli YouTube kanalı izləyicilərim. Bu gün mən sizə çox gözəl, möhtəşəm bir yerdə, gözəl bir məhəllədə, öz məhəlləmizdə, Zabrat 1-də, mərkəzdə, Araz Marketin yaxınlığında 3 sotun içərisində 2 mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Gözəl daşlarla bəzədilib, yol kənarında yerləşir, yaxınlığında Araz Market, aptek, hər bir şərait var. Yerinə söz ola bilməz. Yəni yeri çox gözəl bir yerdir. Qarajı da bu cür. Yuxarısını istəsəz cam balkon kimi yəni düzəltdirə bilərsiniz üstündən. Betonlanıb qalıb, belə kladovkasıdır. Mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Yolu da asfaltdır qapısına kimi. Satılan evdir. Tez biz sataq ki, başqa maklerlər gəlib bura conmasınlar. Evin qiyməti 170 mindir. Real alıcıma endirim olunacaq səhifədən gələn alıcıya. Həyətində sanitar qovşağı var. Ayrı-ayrılıqda. Təmirlidir. Gördüyünüz kimi. Həyətinə rahatlıqla 4 dənə maşın girər. Bizdə bu xarici maşınlardan. Keçək indi evin içərisini sizə təqdim edib. Sənəd qeydiyyat yoludur. Səhifəmdən gələn alıcıma endirim olunacaq. Gözəl bir yerdə yerləşir. Keçək evin içərisinə. Koridordur. Sağda mətbəx yerləşir. Mətbəx mebeli akreldə qalır. 240 kvadrat metrdən ibarətdir tikili sahəsi. Dairəvi qoşa daşdan tikilib, özünə tikilmədi. Birinci mərtəbəsində bir mətbəx yerləşir. Qonaq otağı yerləşir. İki ailə rahatlıqla da yaşaya bilər bu evdə. Həqiqətən də qəşəng evdir. Qiyməti də münasibdir. Aşağı yeri olacaq yəqin ki, inşallah. Belə bir yerdir. Solda qladovka yerləşir. Qəşəng şkaflarını da yığıblar. Hər bir şey ora yığılır. Evin içərisində də sanitar qovşaqları hamamdan ayrı-ayrılıqdadır. İsti poldur. Keçək evin ikinci mərtəbəsini sizə təqdim edim. Çox xahiş edirəm ki, real alıcılar bizimlə əlaqə saxlasın. Keçək evin ikinci mərtəbəsinə. Poldur. Solda qonaq otağı yerləşir. Dairəvi qoşa daşdan tikilib, istilik sistemi kombidir. Hal-hazırda özləri bu evdə yaşayırlar. Sağda qonaq otağıdır. 2 dənə qonaq otağı var bu evin. Bir yataq otağıydı, ikinci belə yataq otağıdır, uşaq otağı. Keçirik evin üçüncü yataq otağına. Təcili satılır. Qiymətində də endirim olunacaq səhifədən gələn alıcıya. Qiymət 170 min.